çok maraqlı bir görüş oldu. Ama El Abbas Rızazade hakikaten de rəqibindən bir baş üstün olduğunu gösterdi bu görüşte. İlk kızıl medal geldi. Güləş üzrə Avropa Çempiyonatında 57 kilogram çəki dərəcəsində El Abbas Rızazade üç rəngli bayrağımızla qələbə dövrəsi vurur. Yani bu qələbə həm Hacı Əliyev həm də Magomedxan Magomedov üçün də bir stimul olmalıdır. Evet. Bir daha məşqlərimizi, yığmaq olan məşqlərimizi, şəxsi məşqlərimizi hamısı təbrik edirik. Bir qələbə münasibəti. Çox gözəl parlaq qələbə oldu. Mələkə Taq Qazimovun da baş məşqi kimi komandamızda